Renat salam. Aleyküm selam. Renat bax getdin müalicəni bitirdin, tam bitirmədin. Reabilitasiyadan getdin, yenə başlamısan, düzdür? Kardeşim Hə, ben rehabilitasyondan çıktım. hə. Qalmadın da tam. Fikrimdə başka bir şeydi. Ona Hə. göre çıktım. Hə bilirəm də Qaçdım. deyirsən ki, bacımı gördüm hardasa, Hə, kaçtım. Ha. qaçdın. Kaçtım. Qaçdın, indi neynədin? Qaçdan kimi Kaçtım. Hə. İçki içtim. Soram. Narkotik istifade elədim. Narkotik eləməyən adam başladı narkotik eləməyə. Ha, həri. İndi nə istəyirsən? İndi sizdən kömək istəyirəm. Yenə də getmək istəyirsən? İndi imkan varsa mənə kömək eləyin. Eləyəcəm əziz qardaşım. Bu sən tam bitirməyən adam səhv eləyə bilər. Sadəcə sən doğrudan da kömək istəyirsənsə kömək eləyəcəm sənə. Ha, istəyirəm qardaşım. Buradan köhnə reabilitasiya nə sözün var? Minnətdarlığın var. Refresh Rehabilitasiya Mərkəzinə çox-çox minnətdarlığım var. Oldu əzizim, oldu. Darıxma bir şey eləyərik.